Mənim dəyərli vətənlərim, bugün ay 8-i, 2-ci ay fevral ayıdır, 2024, saat 5 tamam, 6 eşitib, yəni 17.05 saat, demək Laçınımızın gözəl günəşli bir təbiəti var. Bu qədər mənim dəyərli laçınlarım. RTS məhəlləsi. Gəldik avtovağzal. İnternet yataqxanasıdır. Sonra geldik poştun kuruguna, abidemiz, 40-45'in abidesi. Çok güzel bir havası var bugün. Bu kadar. Sağ olun, var olun. İnşallah hər bir Laçınımıza qismət olsun. Öz doğma ana vətəninə gəlmək və yaşatmaq, qurmaq. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı.